xanımın mülbənin istəyirəm adı çəkilsin bu məclisdə. Elə ki gəlin gəlmişdi Həzrəti Əlinin evinə. Deyir evdən qapıdan içəri daxil olmadı. Deyirlər ki bu Rozə sözüdür, elə tarixdən oxuduğumu danışıram. Dedi ki bu evin böyük qızı icazə verməsə girmərəm. Xanım Zeynəb gəldi. Dedi buyur içəri. Gəldi birinci sözü bu oldu ki uşaqları topladı dedi mən bu evə analığa gəlməmişəm, xanımlığa gəlməmişəm. Mən sizə kəniz olmağa gəlmişəm, bu evin kəniziyəm. Adı Fatimə idi. Hamı çağırırdı Fatimə. Görürdü ki Zeynəbin ürəyi qəmlənir. Zeynəbin ürəyinə dağ çəkilir. Hər dəfə Fatimə deyə çağıranda. Gəldi dedi Yamir Əl-Möminin hamıya tapşırım məni Fatimə adı ilə çağırmasın. Bu evin bir Fatiməsi var idi. Bu evdə bir Fatimə var idi. Mənim bu adından çağırmasın. Hər dəfə görürəm Zeynəb gedir otağına, anasının köynəyini qoyur qabağına deyir cavan anam. Məni Fatimə adı ilə çağırmasınlar. Ondan sonra Ummul Bənin dedilər. Əvvəl Fəzə belə deyərdi. Deyərdi Atoz Əmir Əl-Möminin də elə bilməyin onlarla eyni dərəcədə. Siz onların anaları Fatimədir. Siz onların xidmətçisisiniz, nökərisiniz. Heç vaxt ona görə qardaş demədi Əvvəl Fəzə ağa. Dedi Seyyidi, Mevlay, həmişə belə çağırardı. Ağam, sərvərim. Mədinədən İmam Hüseyn çıxanda hamı nəsiyyət eləyirdi getmə. İbn Abbas, Məhəmməd Hənəfiyyə, Ummuhani, İmam Hüseyin Aleyhisselamın bibisiydi. Dedi sen gitme, tehlikeli yoldu. Evvel Fəz ağanın anası bir defa da böyle söz demedi. O deyir, Mədiniyədən hərəkət eləyəndə evvel Fəz ağanı çəkdi bir tərəfə. Dedi, evvel Fəz, Hüseynsiz qayıtmaya sana. Hüseyn olmaya sən qayıdasan, qəbul eləmərəm səni. Deyir, indi karvan qayıdır Mədiniyə. Bəşir deyir, gördüm bir vüqarlı xanım. Elə əzəmətli xanımdır. Yanında da bir uşaq da onun əlindən tutub gəlir. Öz-özümə dedim, ilahi necə deyim, dörd oğlu öldürdülər. Deyir, gələn kim dedi, Kərbəladan nə xəbər? Dedim ki, xanım, balalarınızdan bəzilərini öldürüblər, belə dedim. Deyir, bir də soruşdu, deyir, görüm Kərbəladan nə xəbər? Dedim, xanım, balalarınızdan bəzilərini öldürüblər. Deyir, baxdı mənə, dedi, qət-qətə atəmiyatə qəlbi. Dedi, ürəyimin bəndin qırdın, ürəyimin bəndin sındırdın, ürəyimi partlatdın. De görüm Kərbəladan nə xəbər? Avladi və mən təxtə xəzrai kulluhum fida ulu əbi Əbdillah. Dedi, balam da yerdə göydə nə varsa Əbu Abdillaha qurban olsun, Hüseynə qurban olsun. De görüm ki, nə baş verdi? Əxbirni anil Hüseyn, Hüseynin xəbərin ver mənə. Deyir, da bilmədim nə deyəm. Elə dedim ki, Hüseyni şəhid elədilər xanım. Başı sağ olsun. Deyir, onda əyildi, uşağı götürdü qucağına, dedi ki, Əbəlfəzin oğlu idi, dedi, başbala başın sağ olsun, yetim qaldın. Deyir, dedim, xanım, mən demədim Əbəlfəz şəhid olub. Dedim, balalarınızdan bəzilərini öldürüblər, Hüseynini şəhid ediblər. Dedi, oğlum, mən böyütmüşəm, qeyrətim, mən bilirəm. Ola bilməz Hüseyn şəhid ola, mənim Əbəlfəzim sağ qala. Deyir, birdən Zeynəbi gördü. Məktəl də oxuyuram sizə, ha, tarixdir. Baxdı, dedi, xanım, siz tanımadı əvvəl. Zeynəbin saçı ağarmışdı, çox qocalmışdı. Baxdı, dedi, xanım tanımadım, nə dəyişmişsiniz? Baxdı, dedi, şəyyəbətin ilmə sahib, müsibətlər məni qocaqdı, müsibətlər məni bu hala qoydu. Ondan sonra birinci sözü bu oldu, demədi Əbəlfəzi necə öldürdülər. Dedi, mənim Əbəlfəzdim necə idi, necə davrandı Aşura günü, necə rəftar elədi. Xanım Zeynəb baxdı, dedi, afərin olsun oğluva, vəfa göstərdi. Hüseynə vəfa göstərdi, su da içmədi. Keçən ildə bunu demişəm, evdə əzadarlıq məclisi idi. Xanım Zeynəb ağlayır, xanımlar ağlayır. Birdən deyir, xanım Zeynəb eşitdi ki, qapı tərəfdən, evin aşağı tərəfindən bir tanış səs gəlir. Hey sızıldıya sızıldıya deyir, məzlum balam, Hüseynim vay, Hüseynim vay. Deyir, gördü bir səs gəlir. Xanım Zeynəb deyir, durdu, gəldi, gördü qapının kəndarında, dedi, bu tanış səsdir mənə, bu kimin səsidir. Gördü Ummul Bənin də oturub ağlayır Hüseynə. Elə hey Hüseyn deyir, bir dəfə də balasının adını çəkmir. Deyir, dedi, xanım burada niyə oturmuşsunuz? Dedi, bəs mən kənizəm, kənizin yeri kəndarda oturmaqdır. Bəs harda oturum? Xanım Zeynəb də çox lütf elədi. Dedi ki, ana mənim indi anaya ehtiyacım var. Bəs sən niyə kənardasan? İndi ana təsəllisinə ehtiyacım var. Deyir, əlindən tutdu gətirdi məclisin yuxarı başına. Deyir, bir də soruşdu ki, mənim Əbəlfəzimdən razı qaldın. Dedi, xanım razı qaldım balondan, hər şeydən razı qaldım. Amma ürəyimdə bir giləyim var.
sənin oğlundan. Ürəyimdə bir cileyim var. Dedi o nə cileydi elə? Deyir atdan yerə düşəndə Hüseynə qardaş dedi. Amma axıracan mənə bacı demədi.